Mən indi isə baxırıq 6-cı suala. 6-cı sual kök altında 18 böl Daha doğrusu kök altında 18 böl kök altında 2. Dərəcələr eyni olduğundan bunu 18 böl 2 kimi 1 kökün altında yazarıq. Kök 9 bu isə bizə verir 3. 7-ci sual. Mənfi, -2a üstəgəl 16 bölünsün a kvadratı üstə 12a üstəlensin 32. Bu ifadəni sadələşdirməyimizi istəyir. Yuxarıdan -2-ni ortaq vuruq çıxartdıqda a çıx, - 8 qaldı. Aşağıda isə topladıqda -12, vurduqda 32, yəni Viett teoremini tətbiq edirik. E, bunu da -4 ilə - 8 düşünsəm e, nəniyər? Deməli, vuranda -32 eləyir, amma topladıqda -12 edir. Topladığıqda -12 edir. Onda bunun vuruqlarına ayırmaq olar, belə deyək. E, a^4 a^8. Lakin burada ixtisar getmir. İxtisar getmədiyinə görə Çox güman bu toplama yox, çıxma olmalı imiş. Çıxma olduqda isə bura toplama olar. Bunlar ixtisar gedərlər, geri yanə qalar, geri qalar -2 bölünsün a üstə yaz 4. Yəni dediyim kimi suallarda təhriflərin olma ehtimalı yüksəkdir. Deməli, 8-ci sualda bizə belə bir sistem təqdim ediblər. 4x üstə gələnsin, 3y bərabərdir 8 və 6y üstə gələnsin, 7x bərabərdir. Deməli üç yazıblar 22. Bu sistemi həll etməyimiz lazımdır. Yuxarını 2-yə vursam nə olar? 8x + 6y = 16. Aşağıyı isə belə x-ı birinci yazıram, heç bir dəyişiklik etmirəm və yuxarıdakı sistemdən aşağıdakı sistemi çıxıram. 8x-dan 7x çıxanda qalır 1 dəyən x və y-lar yoxa çıxır. 16-22 çıx, -6. Mən aparıb burada yerinə qoyuram. 6y 7 vur mənfi -6 mənfi -42 = 22-yə 6y = deməli 64-ə. Deməli, 6y 64 olduğuna görə bizim x-imiz, y-imiz nə olur? 64-ü 6-ya bölürəm. Bunu da 2-yə şey ixcir etdikdə 32 bölünsün 3. Yəni 10 tam 3/2. Sisteminin kökü olur -6 10 tam 3/2. Ola bilsin burada kökü istəyir, ola bilsin burada x ilə y-nin cəmini istəyir, ola bilsin fərqini istəyir və s. Əhər hansı birini istəyir. Nə e, tam konkret bilmirəm. Yəni cəmi istəsə toplayarıq, fərqi istəsə vurarıq və s. Keçirəm 9-cu suala. Belə bir sadələşdirmə veriblər. 10-un kvadratı - 7-nin kvadratı / 17. Uşaqlar çox zaman burada hesablayıb çıxıb sonra 17-yə bölürlər, amma hmm, belə də eləyə bilərəm. Məsələn, a kvadrat - b kvadrat kimi 10 - 7 = 3, 10 + 7 = 17 ən yəni, açıq b b kvadrat a üstə b açıq b kimi yazıldığını görə bu formada yaza bilərəm. 17-lər gedir, ixtar geriyə qalır 3. Ağ, keçirəm indi, belə deyək, 10-cu sual. 10-cu sualda bizə nə deyir? Deyir ki, rombun e, sahəsi 100 olan rombun diaqonalarından biri digərindən 2 dəfə böyükdür. Bir diaqonalı deyək x digər diaqonal olsun 2x. Sahəsi 100 rombun sahə düsturlarından da biri onun diaqonalar xassəsinin yarısıdır. Yəni x-i 2x-ə vurub 2-yə bölürəm. Bu 100-ə bərabərdir. 2-lər gedir. x kvadrat 100 olduğundan x olur 10. Yəni x 10-dur. Diaqonalın biri olur 10, biri olur 20. İndi rombun kiçik diaqonalını istəyə bilər, böyük diaqonalını istəyə bilər və romun tərəfinə istəyə bilər. Tərəfin istəsə devir kvadratı bərabərdir 4-ə kvadratın tətbiq etmək olar. 11-ci sual. Ə, indi mənə 11-ci sualda deyir ki, Cəmal bir işi 6 saatda yerinə yetirir. Cəmalla Fuad bircə, yəni Cəmal bir işi tək başına 6 saatda yerinə yetirir. Cəmalla Fuad birlikdə birlikdə 4 saatda yerinə yetirir. Fuad bu işi tək başına neçə saatda yerinə yetirir? İndi Fuad deyək ki, x saatda yerinə yetirir. Cəmal 6 saatda yerinə yetirirsə, 1 saatda işin 1/6-nı, Fuad x saatda yerinə yetirirsə, 1 saatda x/1-ni görər. İkisi birlikdə 1/6 + x/1 olur. Bərabərdir birlikdə 4 saatda bitirirlərsə, 1 saatda 1/4-ünü görə bilər. O zaman 1/x nəyə bərabər olur? 1/6-dan 1/ + 1/4-dən, yəni bunu atdım sağ tərəfə. 1/6-nı çıxıram. Bu da 12-də 3-dən 2 yəni 12-də 1-dir. 1/x 1/13 olduğundan x olur 12. Yəni belə deyək, e, Fuad bu işə <coughs> deməli tək başına 12 günə yerinə 12 saata yerinə yetirir. 12-ci sual. Düzbucaqlı üçbucağın bucaqlarından biri 40 dərəcə verilib, digər bucağı soruşulur. kifayət qədər Rahat bir sualdır. Bilirik ki, düzbucaqlı üçbucağın digər iki iti bucağının cəmi 90 dərəcədir. Və ya digər istənilən üçbucağın daxili bucaqlarının cəmi 180 olduğuna görə 90 40 130 180-dən də 130 çıxanda digər bucağa qalır. Deməli 50 dərəcə. Deməli 50 dərəcə. Belə 13-cü suala keçirəm. 13-cü sualda tilləri 5, 3, 4 olan düzbucaqlı paralelepipedin həcmini soruşurlar. Bilirəm ki, düzbucaqlı paralelepipedin e, deməli həcmi a b h düsturu ilə hesablanır. Yəni nə edirik? Tilləri bir-birinə vururuq. 5 * 3 = 15 * 4 = 60. Yəni bu paralelepipedin həcmi olur 60. Bəli. 14. 14 nömrəli sualda. Deməli y = kx üstəgəlinsin 3 xəttli 2 9 nöqtəsindən bilirəm bunu oxuya bilmirəm 2 İki, 9 2-yə doğru şir, bu yəzdan 3-ə doğru şir, inşallah səhv olmaz. 2 9 nöqtəsindən keçir. k-nın qiyməti soruşulur. 1-ci bir yazdan bilirik ki, x-dir, 2-ci yazdan y-dir. Gətirib x-in yerinə 2, y-in yerinə isə 9 yazıram. k vur 2 olar 2k + 3 = 9. O zaman 2k nəyə bərabər? 9-dan çıxdım 6. k oldu, 6-nı 2-yə böldüm. 3, yəni k-nın qiyməti olur 3. Deməli k nəyə bərabərmiş? k 3-ə bərabər imiş. Deməli, 15-ci sualımız. 15-ci sualda 0.00574 ədədini faizlə ifadə etməyimizi istəyir. Yəni verilən bir onluq kəsirdir, bunu faizə çevirməliyik. Hansı bir ədəddə olsa fərq olmaz. Faizə çevirə dedikdə biz onu 100-ə vururuq. Bu da bizə nə verəcək? 57.4 16 nömrəli suala baxdım. Deməli, bir qrupda 18 qız, deməli 7 oğlan var. Qrupdan seçilən birinci e, qrupdan növbətçilər seçilir. Birinci seçilənin, e, birinci seçilənin, deməli birinci seçilənin növbətçinin deməli oğlan. İkinci geriyə qalan bir nəfər seçildi. Geriyə qalanlardan isə bir nəfər seçilir. İkinci seçilən Deməli, növbəti isə qız olma hadisəsinin ehtimalı soruşulur. Qrupda 25 nəfər var. Birini seçirəm. Bunun 25 üstü olma seçə bilərəm. Və bunun qız olması o ist e istəyirəmsə, hadisənin ehtimalı olur 25də 18. Daha sonra axı bir nəfər seçildi, yəni geriyə qalan 24 nəfərdir və 24 nəfərdən də seçdiyi evin oğlan olma ehtimalı 7 oğlan var idi, olur 24də 7. Bunlar eyni zamanda hər ikisi ə ödənməsi məcburdur. Yəni aslı belə deyək də. Eyni zamanda bu hadisədə bu hadisədə baş verməli idi. O zaman buların nəyinirəm? hasilinə keçirəm. 18-i 6-ya bölürəm 3. 24-ü 6-ya bölürəm 4. Burada ixtisar getmir, olur yuxarı 3 vuru 7 21. Aşağı 4 vuru 25 100. Hadisənin ehtimalı 100%-də 21 onluq 10 kəsrində belə də yazmaq olar. Deməli, 17-ci suala baxıram. O 7-ci sualda deyir ki, A çoxluğunun deməli A çoxluğunun 8 elementi var. B çoxluğununsa 3 elementi var. A birləşmə B çoxluğunun ala biləcəyi ən böyük qiymətlə minimum deyək, ən kiçik qiymətlə ən böyük, ən böyüklə maksimum, ən kiçiklə minimum deyək. A-nın 8 elementi var, B çoxluğunun 3 elementi var. Onların birləşməsinin ən böyük və ən kiçik qiymətlərini soruşuruq. Gəlin çoxluqları beləcəkək. Təbii ki, birləşmədə çox elementin olması üçün onların müxtəlif çoxluqlar olması yaxşıdır. Məsələn, kəsişmənin boş olması lazımdır. A-da 8 element var, B-də 3 element var. O zaman birləşmədə ən çoxu 11 element olmalıdır. Lakin birləşməyə ən az qiymətini istəyirsə, deməli burada hansı elementlər sayılmır? Yəni Bu zamanda birləşmənin ən az olması üçün kəsişmə ən böyük olmalıdır. Yəni çoxluğun biri yolaşdır, digərinin içərisində olmalıdır. Məsələn, alt çoxluq olmalıdır əslində. Bunu qısaca yadda saxlaya bilərsiniz. Biri digərinin alt çoxluğu olmalıdır. Belə yadda saxlamaq olar. Ya məsələn belə deyəsən də, məsələn 2 e, dənə Venn diaqramı ilə çəksəm A və B. Məsələn kəsişmədə 1 element olsa, A-da 8 idi axı, qalır 7-si, B-də 3 idi, qalır 2-si. Cəmi göründü nə qədə oldu? 10 dənə. İndi kəsişmədə bir dənə yox, deyirəm kəsişmədə 2 dənə element var. O zaman bura qalır 6, bura qalır 1. Cəm nə olur? 9. Gördünüzmü? Cəm getdikcə azalır. İndi kəsişmədə deyirəm 3 element var. A-da 8 element idi axı. Bura qalır nə? Bura qalır 5, burada 0 qalır. Beləriyə yəni nə olur? Birləşmə olur 8. Yəni birləşmə hər halda 8 olar. Qısaca nə oldu? Gördünüzmü? Burada ə 0 yarandı. Yəni dig burada olub, burada olmayan element 0-dır. Yəni iki çoxluğun birləşməsinin əmələ gəlməsi üçün onlardan biri digərinin alt çoxluğu olmasıdır. 8-in 3-ü burdadır. Bura 5-i qalır. Yəni ən azı 8. Ən çoxu 11, ən azı 8, cəm olur 19. 18-ci suala baxıram. 18-ci sualda deyir ki, uyğun ə, deməli uyğun tərəfləri Hərli olan bucaqların biri 94 dərəcədir. Digərinin qiymətini tapın. Biz də bunu qayda olaraq öyrənmişik ki, uyğun tərəfi paralel olan bucaqlar üçün 2 versiya mümkündür. Onlar ya bir-birinə bərabərdir, ya da cəmləri 180 dərəcədir. Əgər bir-birinə bərabərdirsə, biri 94 dərəcə olduqda digər də 94 dərəcə olmalıdır. Lakin cəmləri 180dirsə, biri 94 dərəcə olduqda 78-dən 94 çıxanda digəri 86 dərəcədir. Yəni onlardan digəri ya 94 dərəcədir ya da 86 dərəcədir. Bu da artıq misalın şərtindən asılıdır. Misalda bizdən buların hansı halı soruşulur. Yəni e, kiçik olan hal, böyük olan hal, çör iti olan hal, ondan sonra biz uyğun cavabı veririk. 19-cu suala baxıram. 19-cu sualda bizə belə bir çevrənin tərliyi təyin olunub. x-in kvadratı üstə y çıxılsın 5-in kvadratı bərabərdir 144. Bu çevrənin o y oxu ilə kəşmə nöqtəsinin koordinatlarını tapın. Ümumiyyətlə istəy çevrə olsun və ya hər istəyə hansısa bir funksiya olsun, fərqi yoxdur. O y oxu ilə kəşmədə x bərabərdir 0 yazırıq. Yəni bunu şəklini də çəkə bilərik, amma şəkli çəkməyə elə də məcbur deyil. Sadəcə nəy niyə götürək x-in yerinə 0-ı yazaq. Buna 0 verəndə y-çıxılsın 5-in kvadratı bərabərdir 144. Hər tərəfdən kök alanda kökü modundan almalıyıq bərabərdir 12. Nəyin modulu? 12-yə bərabərdir. Deməli müsbət 12-nin modulu 12-yə bərabərdir və mənfi 12-nin modulu 12-yə bərabərdir. y olur 17, y olur -12+5 -7. Yəni xə 0 verdikdə y 17-dir oldu. Xə 0 verdikdə y -7 oldu. Yəni bu funksiya çevrə oyr qoxuna 2 nöqtədə toxulmuş oldu. Demə keçirəm 20-ci suala. 20-ci sualda deyir ki, düzbucaqlının bir tərəfi 24, diaqonalı isə 30-dur. Digər tərəfinin uzunluğunu tapın. Demə düzbucaqlının diaqonalı 30 tərəfi 24 yazıram. Bu biri tərəf isə x yazıram. Təbii ki, burada bir düzbucaqlı üçbucaq yaranır. Və bu düzbucaqlı üçbucağı <coughs> deməli demə bu düzbucaqlı üçbucaqda digər tərəfi tapmağın ən yaxşı yolu ə, belə deyək, Pifaqor teoremini tətbiq etməkdir. 24-ün kvadratı + x-in kvadratı bərabərdir 30-un kvadratı. Onda x-in kvadratı nə olar? 30-un kvadratı - 24-ün kvadratı. Bunu da kvadratı üs aldı bir yazata bilərəm, amma ən gözəli müxtəsər vurma düsturundan istifadə etməkdir. 30-24=6. 30^24=54 və e, 54-ü də, də 9*6 kimi parçalayaq. Onda x nə olar? kök altında 6*9*6. 6*6=36 edir, kökdən 6 çıxır. 9-dan kök 3 çıxır. Olur cavab.